Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Badamdakda Oxford məktəbinin düz yaxınlığında üzbəüz Bolmartın üstündə 4-cü mərtəbədə Novostroykada 137 kvadratlıq 3 otaqlı əşyalı evimiz kirayə verir, mənzilimiz. Gördüyünüz kimi, hörmətli izləyicilər, bax, giriş hissəsidir. Bura şkafdır. Ev içi dolu verilir. Yəni boş ev deyil. Girən kimi böyük dəhlizdir, gördüyünüz kimi. 2 dənə sanuzeli var. 2 sanuzeldir. Biri burada. Gördüyünüz kimi 3 geniş otaqlı mənzildir. Bir sanuzel də buradadır. 2 dənə yan yanadır. Daha genişdir, gördüyünüz kimi. Biri balacadır, biri böyükdür. 2 sanuzeldir. Yenə qeyd edirəm, Oxford məktəbinin məktəbindən üzbəüz. Walmart marketin üstü. Gördüyünüz kimi bura bir böyük mətbəxdir. Mətbəxdə gördüyünüz kimi paltar yuyan maşındır, duxovkadır. Mətbəx mebelləri bax buradadır, xaladenik də buradadır. Demək 3 dənə balkonu var. Biri binanın qabağına baxır, gördüyünüz kimi. 4-cü mərtəbədir, lifti də işləyir. Bura qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağı da doludur, televizordur, bax belə divandır. Belə bir şeydir. Buradan ikinci balkondur. 3 dənə balkonu var. Ev havalı, mənzil havalı mənzildir. Bunu nəzərinizə çatdırım ki, siyasət eləmək olur. Rahat evin havasını dəyişmək rahatdır. İşıqlı evdir, gördüyünüz kimi. Bir yataq otağı da bax buradadır. Burada da bir yataq otağıdır. Bax burada belə bir kitab oxuması var, belə kitab rəfidir. Bax belə bir balkona da buradan çıxışı var. Nəysə də bunu aça bilmədik. Hörmətli izləyicilər, bax gördüyünüz kimi 3 dənə otaqdır. 137 kvadratdır. Otaqlar genişdir. 3 dənə balkonu var. 2 sanuzeldir. Bura gördüyünüz kimi bir ot. Yenə də bir geniş yataq otağıdır. 2 sanuzeldir dəhlizdən. Bir də təzədən təkrar çəkirəm. Mətbəxdir. Qonaq otağıdır. 3 otaq. Nəzərinizə çatdırım, hörmətli izləyicilər. Yəni bura, yəni hörmətli izləyicilər, 2 otaq olanda, 2 otaq buradadır dəhlizdən. Qıraqdan çəkirəm. Bir də qonaq otağı buradadır. Mətbəx də buradadır. Tam rahatdır. Girəndə tam rahatçılıqdan görürsünüz ki, hörmətli izləyicilər, yəni ayrı-ayrıdır. Bir-birini görmür otaqlar. 3 dənə də balkonu var, işıqlı mətbəxdir. Otaqlardan tam rahat balkonlara çıxışı var, görürsünüz. 800 manat ev sahibi deyir, kirayə verilir. Endirimi birbaşa sahibi ilə danışacaqsınız, son sözü sahibi deyəcək. 800 manat bizə deyiblər, endirimi də birbaşa sahibi ilə danışacaqsınız. Sona qədər də izlədiyiniz üçün də təşəkkür eləyirik. Allah xeyirsindən eləsin. Yer yenə qeyd eləyirəm. Oxford məktəbinin düz üzbəüz Walmartın üstündədir. 4-cü mərtəbə.